Onları hər gün magistral yollarda görürük. Bəzən uzun karvanlar halında, bəzənsə gecənin sakitliyində minlərlə kilometr yol qət edərkən. Bəli, söhbət yük avtomobillərindən gedir. Yük avtomobillərinə bir neçə formada müraciət edirlər. Bunlardan ən geniş yayılan isə fransızca Transports Internationals Routers ifadəsinin abreviaturası olan tır sözüdür. Rubrikamızda da bu sözü çox eşidəcəksiniz. Bəs onların yaranma tarixi hardan başlayıb? Belə bir ehtiyac niyə duyulub? Bütün bu sualların cavabını birlikdə öyrənəcəyik. Alexander Vinton tərəfindən hazırlanmış ilk yük avtomobilləri 20-ci əsrin əvvəllərində müasir tırların əsasını qoydu. O 1899-cu ildən istehsal etdiyi avtomobilləri müştərilərə çatdırmaq üçün xüsusi yük maşınına hazırlamışdı. Lakin bu sahədə ən böyük dönüş nöqtəsi 1914-cü ildə baş verdi. Amerikalı mühəndis August Ferrauf isə bir sahibkarın sifarişi ilə avtomobil vasitəsilə qayığın daşınması üçün ilk yarım qoşqu hazırladı. Məhz bu ixtira bugün istifadə etdiyimiz müasir tırların başlanğıcı hesab olunur. Nəyə görə belə bir ehtiyac yarandı? Çünki sənaye inqilabından sonra zavodların sayı sürətlə artdı, fabriklər xammala, şəhərlər isə ərzağa və hazır məhsullara daha çox ehtiyac duyurdu. Dəmir yolu hər yerə çatmadığı üçün çevik, istənilən ünvana gedə bilən nəqliyyat vasitəsinə ehtiyac yarandı. Məhz bu səbəbdən yük avtomobilləri və sonradan tırlar logistikanın ayrılmaz hissəsinə çevrildi. Ölkəmiz də orta dəhliz üzərində yerləşdiyi üçün beynəlxalq yük daşımalarda strateji əhəmiyyət daşıyır. Şərqlə qərbi birləşdirən bu marşrut üzrə hər il minlərlə tır ölkəmizdən tranzit olaraq keçir. Müasir tırlarda GPS, zolaq izləmə sistemi, adaptiv cruise control və avtomatik əyləc kimi ağıllı təhlükəsizlik sistemləri tətbiq olunur. Bir çox beynəlxalq şirkət artıq elektrik və hidrogen mühərrikli tırların istifadəsini genişləndirir. Yollarda gördüyümüz hər bir tır sadəcə böyük bir yük maşını deyil. O ölkələri bir-birinə bağlayan, iqtisadiyyatı hərəkətdə saxlayan və milyonlarla insanın günlük ehtiyaclarını qarşılayan nəhəng logistika sisteminin ayrılmaz bir hissəsidir.